Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Zəngəzurda əhali arasında evakuasiya təlimləri keçirilir. Oxu24.com Telegraf.com'a istinadən xəbər verir ki, bu barədə Ermənistanın Raprak qəzeti yazır. Nəşir bu durumun İran tərəfindən yaranmış beynəlxalq gərginliklə əlaqəli olduğunu iddia edir. Sir deyil ki, müharibədən sonra sünik beynəlxalq strukturların diqqət mərkəzindədir. 2 ilə yaxındır ki, müxtəlif səviyyəli rəsimlər, səfirlər bura gəlirlər. Son vaxtlar isə BMT, UNICEF, Avropa Birliği tərəfindən bölgədə fəlakət risklərinin idarə edilməsi üzrə proqramlar həyata keçirilir. Bu fəallıq sünik sakinləri arasında narahatlıq yaradıb. Şübhələr var ki, beynəlxalq istimaiyyət sünikləri yeni fəlakətə hazırlaşdırır. Nəşr iddia edir ki, bölgədə 44 günlük müharibədən əvvəlki atmosfer hökm sürür. Sakinlər arasında o şübhələr dolaşır ki, region yeni qaçqın dalğasının qəbul edilməsinə hazırlaşdırılır. Ən optimistlər bu hazırlıqların Qarabağla deyil, İranla bağlı olduğuna inanmaq istəyirlər ki, yaxın gələcəkdə US siyasi gərginlik səbəbindən sünik İranlı qaçqınları öz damı altında qəbul edə bilər. Qəzet Qərblə İran arasında mümkün hərb toqquşmanın bu ölkədən kənara güclü qaçqın axımına səbəb olacağını bildirir.